Birincisi ona necə girerler? Metronun girişine, çıkışına, ben de kömüyleyim, gazeteler var, resmi vəsiqə verir, geyim verir, bir tane, iki tane, üç tane gazete satdıraq, oradan koyar. Ya elanlar verir, iki tane verir, siz onları işe alın. Biz yığaq gazeteler elan versinler ki, yeni açılan yeri kurulan yayın sektorlarında. Hər öz sahəsində ve o insanların yaşadığı əraziyə uyğun olar. Bu yani bizim bu boşalan yerlerini doldurmak təşəbbüsümüzdür. Yani o boyda tiraj açılıb metroda. 1300-1500'lük qəzetdən isə üst-üstə toplayanda deməli 5-6 bin dövrəyə orada imkanı var. Onu nə şəkildəsə doldurmak lazımdır. Sizdən məsləhət istəyirəm bu barədə düşünəsiniz ki, fikirlərinizi deyirsiniz. İdam Azad Eylülər kitabı da metroda niyə bu cür vəziyyətli boşalmışlar? Metroda başka satışlar var, alt paltarımla tutun. Her şey var. Her şey var. Her şey var. Hemen yerlere atıp dönüştürürler. Yani gazete çıkan tutmalarına, köşkülere dönüştürürler. Ayakkabı satışlar. Parfümler ya. O köşkler artık doldu da. Onlara diyeyim ki. Hamısı dolmuyor, yavaş yavaş yerleştirirler. Çoxu dolu. O yerler kalır Bəkir'de. Yine ne satırsan sat, narkotikten başka ne satırsan sat. Yine belki gazet olmaz. Narkotik ve gazet olmaz. Bir narkotikten başka, gazet olmaz, narkotik. Kalan ne satırsan sat. En status. Ben özümden gelen bir iki təklif vereceğim, bilmiyorum ne kadar sizin tarafından bu karşılığına bilir. Rab Bey'in təklifinden ileri gelen bir şeydi ki, yani redaksiyalar, hər halda o imkanı çatacaq ki, o ərazilər üzrə 500 nəfəri hər redaksiya cəlb edə bilər. Cəlb olunan hər uşaqlar üçün xüsusi uniformalar olsun, nə bilim Yeni Müsavat, Azadlıq, Nov Bremer, digər qəzetlərin. Heç olmasa bu cür müqavimətlə, nəyə onu da qarşısını ala biləcəklərsə, yəni ona da müqavimət olacaqsa, o halda heç olmasa bir ilkin mərhələdə bir aksiya keçirtmək, harasa bir müraciət eləmək. Yəni təkcə redaksiyalar bu məsələdə çapalasalar heç nə edə bilməyəcək. Yəni baş redaktora daha doğrusu. Onun üçün yayımçılar da qoşulsunlar bu işə. Məsələn, mən təklif edərdim metro servisin burada kimsə olsun. Biz təkcə Hacı Bəkirin hüquqlarını müdafiə etmək nöqteyi nəzərindən yox. Sadəcə, yəni qəzetin yayımı baxımından onun hüquqlarını ciddi şəkildə müdafiə etməliyik. Mən elə başa düşürüm. Ya tutaq ki, bir müraciət eləməliyik. O platformalarda imkan vermirlərsə, giriş çıxışlarda imkan vermirlərsə ki, bu terrorla zadla əlaqəli məsələdir. O halda icazə versinlər, heç olmasa uşaqlar uniformalarda hər kəsin tutaq ki, biri azadlığı satsın, biri müsavatı satsın, biri nə bilim bizim yolu, biri digərlərini, yəni hər kəsən bir forma ilə orada o halda mən elə bilən bunların bir onu dayandırmaq, durdurmaq mexanizmi zəif olacaq. Tanınmış köşə yazarlar var. Onları cəlb edib belə bir proses eləmək istəyir. Siyasətçiləri başqa adamları cəlb edəsələr, onları tutub sutka verəcəklər. Heç şübhəsiz. Amma özümüzün yazarlarımız olsa, jurnalist vəzifəsi daşıyan olsa, yəni biz bunu bir yoxlayarıq öncədən, bir yadınızda qalsın bu. Sonra mümkün olarsa bunu biz təşkilatlandırarıq. Toplantımızın da bir qərarı o olacaq ki, belə razılaşırıqsa. Deməli, redaksiyalara həval olunur, deməli, hakimiyyət təmsilçiləri, prezidentə müraciət hazırlansın. Və müraciətdə yaxın zamanlarda işsiz qalma təhlükəsi yaşayan jurnalistlərin və yayın əməkdaşlarının imzası gözəlsin, imzası ilə məktub hazırlansın. Buna hamı razıdır. Mindən yoxlar olur, aşağı olmaz. Redaksiya, yayın sistemi. 150 nəfər, 200 nəfər olsun, yaxşı nəticə. O qədər olsun. Qəzetin olmayanda o vaxtı baş xəbərin nə boyda tirajı vardı. Getdi müəyyən ki, ya, indi bu günləri, sabah onu heç kim saymayacaq. Onun gücünə görə dəvət eləmişlər yuxarı başa. İndi bu vəziyyət elədir ki, ham atsın, elə mətbuat şurasının ən yaxşı metropolitenindənsə mətbuat şurasının qabağında biz ki, bir şey keçirməyimiz, əgər tədbirdən sonra qərar verirlərsə, orada olmağımız daha effektiv olar. Ərzəmizi hazırlayaq, yetim vəziyyətə çatdıraq, aparaq məhbuat şurasında bir, onların da bir rəyini alaq. Onlar da bir təsdiq edəsin ki, bəli, bu düz addımdır, bu müraciəti eləyək. Onlar da qoşulsun. Qanlı formada ki, nə üçün bunu eləyirik? Yəni ki, məhbuat göndərdik, cavabsız qalmasın. O vaxta qədər çıxan qədərdə. Bəli, bir səhifə o cavab alınana qədər geçsin. Yəni, dünyanın demokratiya paytaxtlarının Azərbaycana marağı azaldı. Demokratik deməli, inkişafa marağı azaldı. Bu faktdır.